Avropa İttifaqı Türkiyədəki zəlzələdən sonra fövqəladə vəziyyəti əks etdirən Copernicus PEK sistemini işə salıb. Məlumatlara görə, artıq 10 axtarış xilas etmə qrupu dəhşətli zəlzələnin baş verdiyi ərazilərə cəlb olunub. Bu barədə Avropa İttifaqının ali nümayəndəsi və böhranlar üzrə komissarının birgə bəyanatında bildirilib. Qeyd edək ki, Avropa İttifaqı Şurasının prezidenti Şaril Mişel təbii fəlakətin yaratdığı dağıntıların aradan qaldırılması üçün Ankaraya yardım təklif edib. O Türkiyə ilə həmrəy olduğunu qeyd edib. Xatırladaq ki, fevralın 6-sında Türkiyədə 7.7 bal gücündə zəlzələ olub. Nəticədə azı 1014 insan həyatını itirib, minlərlə yaralı var. Dağıntılar altında çoxlu sayda insan qaldığına görə, ölü sayının artacağı təxmin edilir.